Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız sabiq maliyyə nazirlərindən Saleh Məmmədovdur. Biz onunla ölkənin iqtisadi durumundan, iqtisadi böhrandan və çıxış yollarından danışacağıq. Hoş gəlmişsiniz. Təşəkkür edirəm. İlk olaraq... Çox sağ olun, dəvətinizi görə. İlk olaraq soruşaq ki, ölkənin böhrandan çıxarmaq üçün bir il əvvəl təxminən təkliflər vermişdiniz, müxtəlif təkliflər olmuşdu. Maraqlı məqalə ilə çıxış eləmişdiniz Yeni Müsavat qəzetində. Ona rəsmi qurumlardan, rəsmi səviyyədə reaksiya oldu mu? Yox, valla elə bir reaksiya olmayıb. Mən təklif verəndə onun arxasınca lazımı sənətləri də təqdim edirəm. Və bütün iqtisadi islahatların dərinləşdirilməsi və böhrandan çıxmaq üçün Prezidentin sərəncam layihəsini verdim. Sonra o fərmanın sərəncamın yerinə yetirilməsi üzrə müxtəlif istiqamətlərdə islahatların həyata keçirilməsi istiqamətlərini müəyyən edən bir neçə fərman, bir neçə sərəncam layihəsi, bir neçə qərar layihəsi verdim. Və mətbuatda da getdi bu, çap olundu. Amma nəinki reaksiya, heç istifadə cəhdi də olmadı ki, bunlardan müəyyən istiqamətlərdə istifadə olunsun və ölkənin vəziyyətinə bir təsir edə bilsin. Sizcə səbəb nə idi? Çünki sizdən başqa digər iqtisadçılar da, yaxud siyasi qurumlar da böhrandan çıxma təklifləri vermişdilər. Amma bildiyim qədərlə bunların heç bir nəzərə alınmadı hakimiyyət komandası tərəfindən. Səbəb nə idi? Ümumiyyətcə, bugünkü gün böhrandan çıxmaq üçün, yəni belə az-az kiçik tədbirlər, bir sahəli, bir tərəfli tədbirlər elə bir effekt verə bilməz. Mən deyə bilmərəm ki, heç bir iş yerinə yetirilmir. Yəni, çox işlər görülübdür, çox istiqamətlər götürülübdür. Amma qarşıda duran vəzifə o qədər böyükdür ki, belə bir böyük vəzifənin öhdəsindən gəlmək üçün, ölkədə düşdüyü vəziyyətdən çıxarmaq üçün belə hissə isə tədbirlər effekt verməzdir. Və effekt verməz, o da bununla təsdiqlənir ki, nəticə ilə, bugünkü gün aldığımız nəticələr, o tədbirlərin həyata keçirilməsindən sonra aldığımız nəticələr hamısı demək olar ki, negativdir. Yəni, hər hansı bir istiqamətdə bir yaxşılaşma meyilləri demək olar ki, yoxdur. Amma tam tərsinə son 2016-cı ilin 4 ay ərzində statistika məlumatları verirdi. Ölkədə çox ciddi tənəzzül var, gerilmə var. 4,5% iqtisadiyyat da gerilmə, ümumiyyətcə iqtisadi, ümumi daxili məhsulun artımında gerilmə var. İnşaatda xüsusilə çox gerilmədi. 35%, 35-14% investisiya xərcləri və tikinti quraşdırma işlərinin həcmi azalır. O deməkdir ki, o qədər də işçi sayı azalır və vəziyyət gərginləşir. Ən pisi, acınacaqlısı isə odur ki, əslində qeyri-neft sektoru. Burada azalma olmamalı idi, burada artma olmalı idi. Bu böhran başqa şey nasıl deyil, neftin qiymətlərinlə bağlı olan bir böhrandır. Və qeyri-neft sektoru, neft sahələri düşdükcə əslində qeyri-neft sektoru artmalı idi. Qeyri-neft sektorunda azalma, ümumi iqtisadiyyatda azalmadan xeyli çoxdur. Ümumi iqtisadiyyatda gerilmə artım 4,5% isə, qeyri-neft sektorunda təqribən 7%-ə yaxın, 6,8-6,7% o qədər azalmadı. Bu da yaxşı hal deyil, yəni iqtisadiyyətə ciddi, böyük zərbə vurası bir haldır. Bu bir, ikinci, müqayisə ilə götürəndə digər ölkələrdə və keçmiş sovet ölkələrində, hətta bizim ən yaxınlarımızda, sosialist ölkələrində heç birində bu qədər azalma olmuyor. Və neft ölkələrində, əksəriyyətində, deyəsən, Venezuelanın çıxmaq şərtindən belə gerilmə olmuyordu. Nəinki bizim bu 2016-nın 4 ay ərzində, 5 ay deyilə davam edir. Və proqnozlar da göstərir ki, bu il artım almaq mümkün olmayacaq. Beynəlxalq təşkilatlar da bunu təsdiq edir. Hökumət özü də təsdiq edir ki, gerilmədir. Gerilmənin səbəblərini artırmaq lazımdır. Niyə gerilmə baş verir və bunun qarşısının alınması üçün sadə yollardan istifadə etmək lazımdır. Mən onu deyim ki, bu son dövrlərdə Azərbaycan 95-ci ildən bəri bir ildə olsun gerilmə olmuşdur. Həmişə artım olubdur, yüksəlmə olubdur. Və bunu da bu hökumət nail olubdur, müvəffəqiyyət, bu xalq nail olubdur bunlara. Demək ki, bugünkü gün onun iqtisadiyyatın gerilməsi yenə də obyektiv səbəblər deyil, subyektiv səbəblər nə qədərdir. Tədbir görür, inkişaf etdirmək lazımdır ölkəni. Ötən ili baş verən iki ard-arda devalvasiyadan sonra
2016-cı ildə ölkə iqtisadiyyatının durumunu ümumilikdə necə qiymətləndirə bilərsiniz bir ekspert, iqtisadçı olaraq? Mən əvvəl dediklərimi bir də təkrar eləmək istəyirəm ki, Azərbaycan üçün heç bir devalvasiya üçün hər hansı bir iqtisadi şərait yox idi. Yox idi. Biz bundan əvvəl də bir böyük böhran yaşadıq. Hətta iki böhran yaşadıq. Biri müstəqilliyimizi qazanan vaxtı, ikincisi 2008-ci ildə və bugün üçüncü böhranı yaşayır. Bugün yaşadığımız böhran 2008-ci ilin böhranından çox-çox asandır və yüngül biz onu keçirməli, ötəsindən gəlməli idi. Amma gələnmədik. 2008-ci ildə hökumət o qədər dəqiq, gözəl, düzgün qərarlar qəbullədi və bunun hesabına böhrandan çox asanlıqla biz çıxa bildik. Nə azalma meyli oldu, nə azalma oldu, nə inkişafda bir ləngimi oldu və çox dəqiq, yəni mən deyərdim ki, mində bir dəqiqliklə hesablanmış tədbirlər hesabına ölkə böhrandan çıxdı. Amma bu böhranda bu devalvasiyalarla başlayan, bu panika ilə başlayan bu tədbirlər qətiyyən nə məntiqə uyğun idi, nə qanunvericiliyə, nə iqtisadi qanunlara uyğun idi. Və buna görə də çox belə gərginlik əmələ gəldi. Biz ötəsini gələ bilmədik bu böhranı. Məni bir şey maraqlandırır. 2008-də də bugünkü gün eyni komanda idi, eyni hökumətdir, eyni iqtidardır, faktiki olaraq eyni parlamentdir. Və bir sual ortaya çıxa bilir ki, bu yeni hökumət, eyni hökumət heç olmasa öz təcrübəsindən istifadə edir. 2008-də gördükləri tədbirlərcə bugünkü gün görsələr idi, qətiyyən belə şey alına bilməzdi. Bu böhranı da elə bu qaydada keçirəcəyik. Hamı, iqtisadçılar da, xarici mütəxəssislər də 2008-ci il böhranında mən müşahidə edirdim. Hamı dedi ki, devalvasiya qaçınılmazdır, iş gərgindir, biz başqaları kimi bu böhran bizi də ciddi surətdə təsir edəcək. Amma hökumətin bir dənə qalxıb çıxış eləməsi, prezidentin bir dənə qalxıb çıxış eləməsi ki, xalqa əminlik verməsi üçün bizim hər şeyimiz var ki, böhranın ötəsindən gələk. Çıxaq və bunun arxasında çox ciddi, düzgün qərarlar qəbul olunması. Hətta Rusiyanın, Qazaxıstan, Ukrayna, başqa keçmiş SSR ölkələri, keçmiş sosialist ölkələri Azərbaycan qədər düzgün qərarlar qəbul edilmədi və sonradan başladılar Azərbaycanın metodlarından istifadə edilməyə və bu minvalla çox gözəl çıxıldı. Nə devalvasiya oldu, nə dəyərdən düşmə, valyutanın dəyərdən düşməsi oldu, nə iqtisadiyyatın azalması oldu, böhran da bunlarla əsasən əlaqəlidir, bunları təmin edir. Amma bugün nə oldu? Bugün qalxan kimi birinci proseslərdən başlayaraq, birinci devalvasiya, arxasında ikinci devalvasiya və bugün də yenə də üçüncü devalvasiyanın siqnalları verilir. Hər iki devalvasiya birinci, ikinci iqtisadiyyata böyük zərbə vurdu, Azərbaycan iqtisadiyyatına və bugünkü gün bəlkə də əgər 10% obyektiv şəraitlə əlaqədar isə ölkənin iqtisadiyyatının bu vəziyyətə düşməsi, 90% o devalvasiyaların, iki dənə devalvasiyanın həyata keçirilməsindən əlaqədardır. Ölkəyə tam etibar minimum endirildi, beynəlxalq təşkilatlar ölkənin reytingini ciddi surətdə aşağı saldılar, istehsal dayandı və azalmağa doğru gedir fürsat, bütün insanların həyatı, yüksən iqtisadiyyat qarmaqarışıqlığa düşdü, bu proseslərdən azad ola bilmədi. O ki, qaldı bugünkü üçüncü devalvasiya, yenə bunun da siqnalları verilir. Biz o barədə danışacaq. Amma maraqlıdır ki, 2008-də dövlət başçısı çıxdı, açıqlama verdi, həll elədi məsələləri, siz bu cür deyirsiniz. Bu dəfə də devalvasiyadan sonra bir neçə dəfə tədbirlər keçirildi, dövlət başçısı bəyanatlar verdi. Amma görünən o idi ki, onun fərmanlarının bir neçəsi geri oxundu bir qədər keçəndən sonra. Sizcə, komandada parçalanma varmı? Nə üçün dövlət başçısının fərmanları bir qədər sonra yerinə yetirilmir və hətta geri oxunan fərmanlar olur? Valla, mən hökumətdə işləmişəm, amma hiss eləmirəm ki, parçalanma olsun, kimsə göstərişləri yəni, gücü çatan qədər lazım səviyyədə yerinə yetirməsin. Amma sadəcə yəni, başa düşmək olmur, bu sual mənim üçün də çox qaranlıqdır. Niyə o vaxt belə yerinə yetirilə bildi, bu etmir. Mən sizə deyim, 2008-ci il böhranı əhatəsinə görə də, təsirinə görə də və bütün dünyanın əhatə etməsinə görə də, bu böhrandan çox dərin böhran idi. Və Azərbaycan bugünkü gün hazırlıq şəraiti bu böhranı daha yaxşı
şərtlərlə, daha yaxşı göstəricilərlə, daha yaxşı şəraitlə gəlibdir. Nəinki 2008-ci il böhrünü. Amma 2008-ci il böhrün düzgün qərarlar hesabına çox asan keçirildi. Bugünkü gün bir yalnız çox ciddi bir panika, ciddi bir yanlışlıq izahat nəticəsində vəziyyəti gətirdi, bu günə çıxartdı. Amma yenə də gecdir, bu prosesin ötəsində gəlmək olar, qısa zamanda prosesi tənzimləmək olar. Amma düzgün, yenə də bu, yanlış qərarlardan əl çəkilib, düzgün qərarlar qəbul olunmaz. Qəbul olunan qərarlar ya bu nəticələr onu göstərir ki, və bunu hamı dərk eləməlidir, hamı başa düşməlidir və biz, hər bir vətəndaş da başa düşməlidir ki, qəbul olunan qərarlar, hər bir qərar nəticəyə görə qəbul olunur ki, bir nəticəli də olur. Bugünkü nəticə onu göstərir ki, ya bu qərarlar tam deyil və yaxud da ki, böyük çatışmazlıqları var. Tam olsaydı, proses normal geçsəydi, bugün azalma olmazdı, bu nəticələr əldə olunmazdı. Demək ki, ya qərarlar tam qəbul olunmuyor, əhatə dairəsində görür, bütün sahələr əhatə eləmir və yaxud da ki, həmin qərarlarda ciddi çatışmazlıqlar var. Həmi birinci variant var, həmi ikinci variant var. Həmi qərarlar düzgün qəbul olunmuş və qəbul olunan qərarlar da tam deyil, çox hissələrində, böyük hissələrində yəni o prezidentin qoyduğu, qarşıya qoyduğu məqsədə müvafiq qərarlar deyil. Məsələn, hər gün prezident bütün çıxışlarında deyir ki, monopoliya ləğv olunmalıdır, insar ləğv olunmalıdır. Niyə ləğv olunmalıdır? Bəli, bəli, müəyyən sahələrdə gedildi bu işə, müəyyən sahələrdə proses həyata keçirildi. Məsələn, xarici ticarətdə idxal və ixrac əməliyyatlarında insar ləğv olunur. Amma bu insar qanunla nəzərdə tutulmamışdı, bu sözlə deyilən söhbətlər idi. Onun əsasında. Heç kim, Azərbaycan qanunu heç birində nəzərdə tutulmamışdı ki, məsələn, deyək ki, taxıl ticarətini ancaq filan nazirin, filan nazirin adamları həyata keçirə bilər, filan şirkətlər həyata keçirilər. Konvensiyədə belə şey yox idi. Bu, şəxsi, o, necə deyim, məmurların hazırladığı bir sistem idi və bunu prezident dərhal ləğv elədi, normal ticarət gedir. Amma o bir tərəfdən həmin ticarəti yenə həyata keçirmək üçün asanlaşdırmaq üçün tədbirlər tam əksinə ağırlaşdırıldı. Məsələn, burada bir sizə deyim, mən Rusiyada bir neçə şirkətlərə məsləhətçilik edirəm. Bu proseslər, monopol ləğv olunanda bir təzədən o sənədlərin hazırlanması qanında hansı sənədlər tələb olunur, ixracat üçün, ixalat üçün bir şey çıxartdılar ki, bu sertifikat of origin, yəni mənşə sertifikatı verilməlidir. Nəyə lazımdır, kimə lazımdır? Dünyanın əksəriyyət ölkələri 90% bu sertifikatdan əl çəkib. Bizimkilər də əvvəllər əl çəkmişdilər. Monopol olanda yox idi. İndi gəldi, niyə çıxartdılar bunu, nəyə görə çıxartdılar, başa düşmürəm. Hamı bütün Azərbaycan idxalçıları və yaxud da ixracatçıları qapı-qapı düşdülər, başladılar sertifikat axtarmağa. Bu sertifikat araması da bu ticarəti ən aşağısı bir 15-20 gün ləngidirdi. Və yaxud da ki, bank sistemində prezident dəfələrlə göstəriş verdi ki, bank sistemində monopoliya götürülməlidir, aradan qaldırılmalıdır. Bugünkü gün bank sistemi tam insardadır, yəni monopoliyadadır. Monopoliya nə deməkdir? Bu türlər tək əl deyir. Tək əl, yəni bir əldə cəmləşdirilməsi. Əgər bir əldə bu beynəlxalq antitrust qanunları var, trist qanunları var, yəni anti-insar qanunları var. Bu qanunlara görə əgər bir məhsul 4 şirkət arasında istehsal olunursa 4-dən az. Və demək ki, bu monopoliyadadır. Amma bizdə elə şeylər var ki, 1, 2, 3 belə bir yəni, təşkilatların qanunu cəmləşdirilir, tam monopoliyadadır. Anti-insar qanunları qəbul eləmək əvəzinə, yəni qanunları, tədbirləri görmək əvəzinə tamamilə tam əksinə daha da gərginləşdirdilər bank sistemini. Bank sistemində ürək, damar, qan damar sistemidir. İqtisadiyyatın, orqanizmdə necə rol oynayır qan damar sistemi, burada da yenə iqtisadiyyatda da baxı, o rol oynayır. Amma qalınmadı, insarın, bazarın ən belə əlifbası olan strukturlar, exchange bürolar var da, bu bürolar ləğv olunur. Bu bürolar ləğv olunur, demək ki, monopoliya keçir bir adamın qanına. Biznesdə bir qanun əyğunluq var, iqtisadiyyatın bir qanun əyğunluğu var, bunu hamı dərk eləməli, başa düşməlidir ki, biznesin əhatə dairəsi nə qədər böyük olarsa, iqtisadiyyatın əhatə dairəsi nə qədər böyük olarsa, bir o qədər iqtisadiyyatın səmərəsi artımı yüksək olacaq.
Bir var ki, 5 adam iştirak eləsin prosesdə, 4 adam iştirak eləsin, 4 şəxs iştirak eləsin. Bir də var, birdən 1000 adam iştirak eləsin. Təbii ki, 1000 adamın düşündüyü, daşındığı, qəbul elədiyi qərarlar 4 adamın başından daha güclü olacaqdır, daha yaxşı olacaq və son səmərəni də bunu verə biləcəkdir. Salih bəy, dövlət başçısı 2 devalvasiyadan sonra, neftin qiyməti kəskin şəkildə düşəndən sonra monopoliyadan, inhisardan danışmağa başladı və kəskin bəyanatlar verdi. Sizcə dövlət başçısı bundan əvvəlcədən xəbərdar deyildimi ki, öz komandasında monopolist məmurlar var, inhisarçı şirkətlər var və vacib idimi ki, neftin qiyməti düşsün, sonra bu məsələlərlə dövlət başçısı məşğul olsun? Bilirsiniz, bizim ən böyük üstünlüyümüz odur ki, Azərbaycanın ən böyük üstünlüyü odur ki, prezidentdə bir siyasi iradə var. Azərbaycanı dünyanın ən inkişaf eləmiş ölkələri səviyyəsini qaldırmaq. Və bu prosesi də bir yalnız prezidentin üstünə atmaqla ya dövlətin başçısını bir nazirin üstünə atmaq düzgün deyil. Yəni, burada hamı iştirak eləməlidir, hər kəs iştirak eləməlidir. Mən də sizə başqa sual verə bilərəm. Azərbaycanda bir iqtisadiyyat elminlə məşğul olan ən aşağısı bir ona yaxın qurum var, struktur var. Və bunlar haradaydı ki, görmürdülər ki, bunlar bu qədər islahatlar gedir, prezident göstəriş verir və bu neftin qiyməti düşə bilər, vəziyyət belə yarana bilər və tədbirlər görmək lazımdır. Hətta Sovet dövründə hazırlanan bu bizə, yəni bizim dövlət deyil də bu Sovet dövləti, sadəcə bir əyaləti kimi fəaliyyət göstərirdi. Ona baxmayaraq hər ildə 15 illik, 20 illik ölkənin iqtisadi inkişaf istiqamətləri müəyyən olunardı. Sonra məsuliyyət qüvvələrinin yerləşdirilməsi sxemi qurulardı. Hansı rayonda, hansı bölgədə nə tikiləcək, necə qurulacaq, bunların hamısı verilərdi. Bugünkü gün heç biri yoxdur və bu elmi tədqiqat ünsusları, bu alimlərdir, bu universitetlərdir, yoxdur, üzə çıxan bir şeylər yoxdur. Təbii ki, bu da bizim buraxdığımız səhvlərdir, gərək vaxtlı vaxtında həyata keçirib edəyək. Və bunun başqa bir şeysi, deyəm ki, ümumiyyətcə, bu problem iqtisadi gerilik, zəiflik tək Azərbaycanın problemi deyil, bütün müsəlman dünyasıdır. Məni həmişə maraqlandıran bir fikir olub ki, nəyə görə bir səbəb ki, nəyə görə İslam ölkələri bugün ən geridə qalan ölkələr sırasındadır. Baxmayaraq ki, hər şəraitimiz, resurslar, maddi ehtiyatlar, hər şey var. Mən onu deyim, Azərbaycan əslində baxanda bu İslam ölkələri içərisində ən modern, ən biraz daha irəli getmiş ölkələrdən biridir. Və mən də həmişə bunu fikirləşirdim ki, bir neçə dəfə o vaxt hələ işləyəndə də İslam İnkişaf Bankından bir neçə konferanslar keçirdik, bir neçə tədbirlər keçirdik ki, bir model olaraq bir bu müsəlman dövlətlərinin belə bir vəziyyətdən çıxartmaq üçün, iqtisadi, necə deyim sizə, bu böhrəndən çıxartmaq üçün və bunların inkişafını da bütün dünya ölkələri kimi, başqa ölkələrin, Avropa ölkələrinin inkişafına yaxınlaşdırmaq üçün bir model olaraq bir ölkə seçib, qəbul edəmək. Bunu həmişə təbii ki, birinci növbədə öz ölkəmi görürdüm, ikinci, deyək ki, Türkiyə, qardaş Türk ölkələridir. Bu, sadəcə ona görə deyil ki, bunlar bizim ölkələrimizdir. Sadəcə odur ki, türklər ümumiyyətcə, İslamı həmişə belə böyük krizislərdən, belə böyük dərin böhranlardan çıxan millətlər olubdur. Türkiyə Osmanlı İmperiyası bütün İslamı dünyaya yayan və qaldıran bir qurum olubdur, dövlət olubdur. Və onun da bu istiqamətdə, yəni bizim bir ölkə olaraq, Azərbaycan olaraq bütün şansları var ki, o elə bir modeli seçdin və bütün müsəlman dünyasını qaldırmaq üçün bir nümunə, bir model olaraq ölkənin iqtisadi inkişafını qaldırıb dünya inkişaf etmiş dünya ölkələri səviyyəsinə çatdırmaq. Bu da bugün siyasi rədə var buna, amma tədbirlər görüb bunu həyata keçirmək lazım. Çox böyük problem deyil. Kənardan baxana, yəni problemdən halı olmayan insanlara bu bir qədər çətin görünür, bir qədər məmmalı görünür. Nə dərəcədə mümkündür ki, bugün Azərbaycanın iqtisadi inkişaf səviyyəsini gətirib İsveçrəyə çatdıraq, yaxud deyək ki, Koreyaya çatdıraq, Cənubi Koreyadan söhbət, Singapura çatdıraq, Tayvana çatdıraq. Valla mümkündür. Heç nə, bunun çətin bir işi yoxdur. Sadəcə iqtisadi sistem çox gözəl, düzgün qurulmalıdır ki, bu insanlar
bu vətəndaşlarımız. Bütün göstəricilərimiz bizim o dövlətlər ki saydım, onlardan həm maddi ehtiyatlar üzrə, həm insanlarımızın işçilik qabiliyyəti üzrə, həm bugünkü gün yaradılan şərait üzrə, həm bugün rezervlərimiz böyük yaranıb o üzrə, hər şeydə onlardan üstünük. Sadəcə olaraq hökumətin üstünə düşən vəzifələr, qanunvericiliyin üzərinə düşən, orqanların üzərinə düşən vəzifələr yerinə yetirilib, düzgün maddə seçilib inkişaf etdirilməlidir. Salih bəy, sizcə bəs niyə dövlət başçısı bu islahatlara dirəniş göstərən komandasını, inhisarçı komandasını dəyişməyə cəhd eləmir? Səbəb nədir? Yəni, yeni bir komandanın, daha səriştəli bir komandanın ölkəni böhrandan çıxarmaq olmazmı? Necə düşünürsünüz? Vallahi, o da bir, hər bir ölkənin başçısının öz komandası olur. Bu komanda necə uyğundur seçdəməyə, onunla da işləyir. Amma gərək göstərişləri verilsin bunların, necə işləmək, nə formada işləmək. Bir bunun bir sistemi qurulsun, bunun da bir mexanizmi qurulmalıdır ki, bu komanda operativ olaraq, aktual olaraq işləsin. Bunun üçün də hazır proqram qoyulmalıdır. O proqrama əsasən qanunlar qəbul olunmalıdır, qərarlar qəbul olunmalıdır və yerinə yetirilməlidir bu işlər. Bunlar çox geniş bir mövzudur. Yəni, 5-10 dəqiqənin içərisində biz bunu sizinlə müzakirə edəsi döyülük. Necə burada bir görünməmiş yeni bir Amerika kəşf eləməyə ehtiyac yox. Bu yolu keçmiş ölkələr var. Məsələn, Singapur deyək. Balaca bir ölkədir. Bizim bir ən kiçik rayonlarımız qədər böyük bir ölkədir. Məsələn, Ağstafa qədər ərazisi var bunun. Sakitlə. Yaxud beləsi var qədər ərazisi var. Amma bu ölkənin istehsalı, ixracatı çəkdi 4 milyard dollardır. Bu heç nə idi yoxdur. İçməli suyu da bunları ixrac edirlər. İthal edirlər içməli suyu. Yaxud Koreya. Koreya bizim kimi yəni bir komünist Koreyası var. Bir Cənubi Koreya, demokratik Koreya var. Demokratik deyil, yəni kapitalist Koreyası var. Nə formada gəlib inkişaf ediblər? Bugün bir dənə Koreyanın bir şirkəti, Samsung şirkəti, buralarda hamımıza məlumdur. 10 dəfə çox bütün Azərbaycandan çox məhsul istehsal edir. Bunların da heç nəyi yoxdur. Necə ediblər bunları, nə formada ediblər? Bunları sadəcə öyrənib, bunların təcrübəsini götürüb. Birinin, beşinin, hamısının təcrübəsini götürüb və Azərbaycanın spesifik xüsusiyyətlərini uyğunlaşdırıb fəaliyyətə buraxmaq lazımdır. Burada artıq ikinci böyük bir Amerika kəşf eləməyə ehtiyac yoxdur. Mən də sərəncam fərman layihələri verdim, istiqamətlər verdim, təhlillər verdim və s. Bunlar da mənim öz yəni beynimin məhsulu deyil, aradan çıxarmam. Mən də bunların təcrübəsini öyrənib, o təcrübələrə uyğun olaraq məsələ qoymuşam ki, bax, bu formada həyata keçirilir, getməlidir. Salih bəy, ölkənin bank sistemi hansı vəziyyətdədir? Necə hesab edirsiniz? İlin əvvəlində ona yaxın bank bağlandı, sonra proses dayandı. Amma bankların durumu indi də o qədər də yaxşı görünmür. Yəni, əksər ekspertlər bu fikirdədirlər. Problemli kreditlərin sayı artır. Sizcə yeni yaradılan maliyyə bazarlarına nəzarət palatası bu işin öhdəsindən gələ biləcəkmi? Banklar sağlamlaşdırıla biləcəkmi? Valla, biraz bu da, yəni belə mütəxəssislərin də fikirlərini dinləyirəm, amma bir qədər biraz gülməli görünür. Yəni adam Azərbaycanın bank sistemi təsəvvür edin ki, dağılma ərəfəsindədir. Azərbaycanın hansı bank sistemi dağılma ərəfəsindədir? Bir əvvəl onu düşünmək daşınır. Azərbaycanda bank xidməti, yüzlərlə bank xidməti var. Bu xidmətlərdən ikisi, üçü, beşi yerinə yetirilirsə böyük şeydir Azərbaycan. Bu bank demək deyil. Bank hər tərəfli sistemi, xidmətləri yerinə yetirilən bir maliyyə qurumudur. Amma o sistemi, o illəri yerinə yetirən bir bank sistemi Azərbaycanda yoxdur. Azərbaycan əhalisinin nə qədər bir 50% yadımdan çıxıbdır, dəqiq bilmirəm, 50% yaxını kənd yerlərində yaşayır, 40%, 50%-də. Baxın, görün, bir dənə Azərbaycanda kənd yerlərində, hər hansı bir dənə kənd tapın, görün, bir dənə bank var mı, bank şöbəsi var mı? Yaxud bu bayaq monopoliyadan danışdıq. Bu faktiki olaraq bugün tam monopoliyadadır bank. Çünki bu nizamnamə fondu, minimal nizamnamə fondu qoyulub, 50 milyondan aşağı, yəni nizamnamə fondundan bank sisteminə girmək mümkündür. Bayaq dedim, insanlar nə qədər çox bu prosesdə biznes iştirak edirsə, onun son nəticə çox böyük alacaq, daha çox alacaqsın. Yoxdur bizim banklarda. Nə oldu? Amerika kimi dövlətin
18 trilyon daxili milli məhsulu var. 100 min dollara bank yaratmaq olur. Azərbaycanın daxili məhsulu bu gün 58 milyard manatdır. 40-45 milyard dollardır. Azərbaycanda gərək 50 milyon dollar pul olsun ki, bir bank yaradasan qurasın. Bankı hamını buraxmaq lazımdır bank sisteminə. Hamı bank aça bilsin, hamı bank işləyə bilsin. O deyəcəksiniz ki, bəs Vahid Bank var idi, o vaxt başqa banklar var idi, bunlar gəldilər, dağıtdılar. Dağıdacaqlar təbii ki, bir qanunvericilik olmadan, bir məhdudiyyət olmadan, nəzarət olmadan eləyəcəklər. Bunları isə tənzimləmək lazımdır ki, normativlərlə 100 minlik bank yaradırsan, 100 minlik sən yalnız kredit verə bilərsən. 1 milyonluq yarada bilirsən, 1 milyon yarım cəlb eləyib. Təbii ki, normativlərlə idarə olunur. Dünyanın hər yerində belədir. Tək bizdə deyil ki bu. İndi inkişaf eləmiş ölkələr var. Onlar bəziləri təbii ki, fondları çox eləyir, nizamlanma fondunu çox eləyir. Bunlar o ölkələrdir ki, böyük maliyyə artıqlığı var. Orada ehtiyac yoxdur maliyyə yıxsınlar. Amma bizdə maliyyə ehtiyacları var, büyük ehtiyacları var. Ümumi bank aktivləri təqribən əksəriyyət ölkələrdə ümumi daxili məhsulun həcminə bərabər olmalıdır. Yəni, dövriyə pullar hamısı dövriyə cəlb olunmalıdır. Əgər pul dövriyə cəlb olunmursa, işləmirsə, sandıqlarda ölüdür, onun heç bir effekti ola bilməz. Onu cəlb eləmək üçün banklar sistem qurmalıdır, banklar normal sistem yaradılmalıdır, bank yaradılmalıdır. Bugün Azərbaycanın bank aktivləri, cəmi bir 20 milyardlı, 21 milyardlı bank aktivi var manatla. Ümumi daxili məhsulumuz 58 milyard, 60 milyarda yaxınlaşır. Əgər belə olan halda hansı bank sistemindən danışmaq olar? Təsəvvür edin, biz o beynəlxalq bank sisteminə uyğun olaraq, inkişaf eləmiş ölkələrin bank sisteminə uyğun olaraq onların səviyyəsinə çatmaq istəyirsə, belə qurmalıyıq. Bir bank sistemi qura bilsək və bütün o ümumi daxili məhsulun əksər hissəsini və başqa mənbələri dövriyyəyə cəlb eləsək, bank aktivləri olmalı idi 55 milyard, 60 milyard tutaq. 20 milyard verilən, onun da 17-18 milyard kredit kimi verilir. 17-18 milyard kredit ara, Azərbaycanın inkişafına qoyula biləcək 57-60 milyardlıq ara. 57 milyard, 60 milyard bizim kredit resursları olsaydı, bank aktivlərimiz olsaydı bsa, bugünə düşə bilməzdik belə, inkişaf belə ola bilməzdi, çox yüksək inkişaf eləməliyik. Ona görə bank sistemi tamamilə yenidən qurulmalıdır, dəyişdirilməlidir bank sistemi. Son olaraq soruşum Salih bəy, ölkənin milli valyutasını nə gözləyir? Məsələn, bugün federal ehtiyac sistemi uçuq dərəcəsini qaldırmalıdır, gözlənilir. Milli valyutamızı, manatımızı nə gözləyir? Manat hansı həddə qədər düşə bilər? Hanım, yaxud nə qədər vaxt inzibati yolla saxlanıla bilər? Mən ona yetməmişdən qabaq, bunu bizim mətbuatda da çox yanlış fikirlər səslənilir ki, manatın real dəyəri 1 dollar 5 manatdır, 1 dollar 3 manatdır. Mən isə tam əksini deyirəm. 1 dollar bugünkü gün, yəni 1 manat 50 sentdir. 1 dollar 50 qəpikdir. Yəni, manatın real dəyəri bugünkü gün dollara nisbətdə 2 dəfə çoxdur, real dəyəri. Amma o digər faktorları nəzərə alsaq, bir bazar kursu formalaşanda təbii ki, gəlir belə alınır, 1.51, 1.50-dir bugün neysə. Bir ölkənin valyutasını, digər ölkənin valyutasını, kursunu müəyyən eləmək üçün eyni adda, bir məsələn, 1000 dənə çeşid məhsul götürülür, xidmət götürülür. Azərbaycanda tutaq ki, onu 1000 manata alırıqsa biz, eyni məhsullar bu dəqiqə Amerikada ən azından 2000 dollar alınacaqdır. Bu o deməkdir ki, 1 dollar 50 qəpikdir. Manat çoxdur. Bunu mən demirəm, bunu beynəlxalq təşkilatlar, beynəlxalq valyuta fondu, bu ümumi daxili məhsulu hesablayanda iki formada, bir nominal hesablama var, bir də alıcılıq qabiliyyətinə görə, purchasing power parity, ona görə hesablayırlar. Buna görə hesablayanda bizim, məsələn, əvvəlləri götürürəm də, bugün çox aşağıdır. 14-cü ildə bizim ümumi daxili məhsul 90 milyard idisə, beynəlxalq valyuta fondunun hesablamalarına görə real dəyəri bizim məhsulun, yəni ümumi daxili məhsul alıcılıq qabiliyyətinə görə 166 milyard idi. Yəni, təsəvvürün nə qədər fərq var? Bu deməkdir ki, manatın dəyəri, dolların dəyərindən təqribən 2-2 dəfə çoxdur.
Və bu gün də yenə devalvasiya uğraması üçün və hətta bu gün iki devalvasiyadan sonra bizim valyutanın heç bir iqtisadi obyektiv şərait yoxdur. Nabarut yavaş-yavaş möhkəmlənə bilər. Bilər. Dollar, manatın dəyər. Əgər düzgün qərar qəbul olunmasa. Amma son vaxtlar yenə mətbuatı və xüsusilə beynəlxalq təşkilatları izləyirəm, onların bəyanatlarını izləyirəm və onlar da kəskin olaraq göstərirlər ki, Azərbaycanda devalvasiya qaçınılmazdır. Onlar da nəyə görə deyir? Mən bu sistemdə işləmişəm, çox yaxşı bilirəm. Hər hansı bir beynəlxalq təşkilat, Beynəlxalq Valyuta Fondu, yaxud Dünya Bankı gəlib burada bütün bizim rəhbərlərin ağzını aramasa, bunlarla söhbət aparmasa, bunların əhval ruhiyyəsini öyrənmədən heç vaxt gedib belə verə bilməzlər. Demək ki, bizim hökumətin qulaqlarında bu məsələlər səslənir ki, devalvasiya üçün devalvasiya oluna bilər. Mən yenə təkrar deyirəm, ola bilməsi üçün heç bir iqtisadi ilkin şərait buna yoxdur. Əgər olacaqsa, çox gərgin, pis vəziyyətə gətirib çıxaracaq Azərbaycan iqtisadiyyatını daha da çox pis təsir edəcək. Bugünkü gün üzən kurs qəbul olunubdur və onunla yavaş-yavaş irəliləmək lazımdır. İndi bir həddi var da, bir 10 qəpik o tərəf, bu tərəfə gedə bilər. Bugünkü gün təbii ki, güclənməsi də zərərdir. Valyutanın təzələnən manatın gücləndirilməsi, kursunun qaldırılması və çox sürətlə bu keçən devalvasiyalar kimi indirilməsi də çox zərərlidir. Ona getmək olmaz, yaxşı nəticə verməyəcəkdir. Tamam, təşəkkür edirəm sizə studiyamıza gəlib, suallarınızı cavablandırdığınız üçün. Təşəkkür edirəm. Amma əsas fikirlərim mənim o konsepsiya qaldı. Onu onun növbəti verilişdə müzakirə edəyərik, problem deyil. Olur. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız sabiq Maliyyə Naziri Salih Məmmədov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.